Hamya salamlar. Deməli, bugün burada nə var? Suzuki GSX-S 1000 GT. Bildiyiniz kimi bu mənim öz motosikletimdir. Mən bunun bir incələməsini çəkəcəm. Əvvəla ətrafdan baxsaq, mənim çox xoşuma gəlir görünüşü, zaten ona görə mənimdir. 1000 cc'lik Suzuki'nin K5 mühərriki var üstündə. Əfsanəvi mühərriki, o yarış motosikletlərinə Jigsaw'a qoyduq mühərrik. Qabaqda Brembo'nun tormoz sistemi var, tərsinə qoyulmuş amortizator sistem var. Öndə LED faralar var. Ümumiyyətlə bu motosikletin hər şeyi LED-dir, yəni bütün faralar LED-dir. Bəli, gördüyünüz kimi. Bu hissəsi biraz qalın hissəlişdirsə, bura çantalar taxmaq olur, çünki bu bir sport touring motosikletdir. Belə, çox danışmayaq, oturaq sürək. O şəkildə baxaq. Bəli, yola çıxaq. Biraz sürək və motosikletdən danışaq. Dədiyim kimi, mən daha əvvəl buna bir incələmə videosu, daha doğrusu ilkin təəssürat videosu çəkmişdim. Onda motosiklet məndə yeni idi. Həm bu motosikletin üzərində onda çox bir təcrübəm yox idi. Həm də ki motor açılışma periodunda olduğuna görə sürə bilmirdim və bu zaten elə bir motosiklet ki, bunu sürməlisən. Sürə bilmədiyimə görə də çox bir informasiya verə bilmirdim. İndi artıq motor açılışıb, hətta 3500 sürmüşəm 2 ay kimi bir periodda. Bu arada mən bunu sadəcə gəzmək üçün sürürəm, yəni işə və s. sürmürəm. Hər həftə sonları səhər saat 6-ya bu dinlik qurma səbəbimdir bu mənim. Bəli. Çox düz yola sürək. Elektronik olaraq əvvəlcə ondan danışım, motosikletdə nə var? Nə yoxdur ki? Yəni hər şey var. Gördüyünüz böyük bir TFT ekran görürsünüz burada. Gecə və gündüz modları ilə var. Sürüş modları var bunun. ABS modu. Mən B-də sürürəm normalda. İstədiyiniz qədər gücü verir sizə. A o əl vurma modudur belə. Və S-də yağış modudur. S-də güc yetərincə aşağı olur. Bundan əlavə 5 pilləli traction control, yəni belə deyə də tutuş kontrol, yerin tutuş kontrol modu var, 5 mərhələli, amma ümumiyyətlə söndürmək də olur. Belə götürsək ümumiyyətlə 6 mərhələsi var. Bir söndürmək, 5 də ayar. Quick shifter var bunda. Quick shifter mükəmməl işləyir. Nədir quick shifter? Muftaya toxunmadan skor dəyişmək. Mən bunu alandan mufta Allah işini itirmişəm. Yəni motosiklet bildin? Bağır mənim, bağır mənim motosikletidir. Nəysə, sürək. Ora girək. Bəli, quick shifter var, aşağı yuxarı mükəmməl işləyir. Muftaya toxunmadan mükəmməl işləyir. Bundan başqa, bunda cruise control var, yəni autopilot var. Biraz yuxarı skorsa qoyaq ki, səsimizi eşidə bilək. Bəli, bunda cruise control, autopilot var. Autopilota qoyub istədiyiniz kimi sağ əlinizi dinləndirə-dinləndirə gəzə bilirsiniz. Aşağı sürət, low speed assist deyilən aşağı sürət kömək funksiyası var. Aşağı sürətdə motosikletin istəyir 5-ci skorsu olsun, ölmür və müəyyən qədər özü qaz verir, özü qaz verərək gedir, yəni sizə bu cür bir kömək edir. Şəhər içində, aralıqlarda çox kömək edir o funksiya. Ondan başqa easy start sistemi var. Easy start nədir? Bu düyməyə basıb saplamağa ehtiyac yoxdur. Basıb bıraxırsınız, özü işə düşür. Ön və arxa amortizatorlar ayarlana bilir, tam olaraq ayarlana bilir. Öndə bu cür gördüyünüz bir şüşə var. O şüşə sizi tam olaraq qoruyur. Amma məsələn, indi hiss eləsən səsimdən mən bağıra-bağıra danışıram. Niyə? Çünki küləyi düz üz-üzə verir. Üz-üzə verdiyə görə kaskanı biraz səsli edir. O bunun mənfi tərəflərindən biridir. Bu arada külək də var, yəni. Külək də var hal-hazırda. Hava həm isidir, 40 dərəcədir. Axşamdır, saat 6-ya 10 dəqiqə qalıb, amma 40 dərəcədir və eyni zamanda külək də var. Belə, bu motosikletdə dediyim kimi K5 mühərrik var, Suzuki'nin əfsanəvi mühərriki.
onu daha da yeniləşdirib buna qoyublar. Aşağı aborotları çox daha doldurublar. Yəni aşağı aborotlarda istədiyiniz qədər gücü verir sizə. Hətta mən sizə belə deyim. Məsələn gördünüz gecə moduna keçdi, niyə qaranlığa girdim deyə. Hətta mən sizə belə deyim. İkinci skorsa qoyub bütün gün şəhərdə gəzə bilərsiniz. Çünki ikinci skorsa yerindən tərpədə də bilirsiniz. İkinci skorsan 160-a 170-ə də qaldıra bilirsiniz. Hətta birinci skorsan da edə bilərsiniz. Çünki birinci skorsan 130-a kimi qaldırmaq olur. O cəhətdən tork və güc cəhətdən çox yaxşıdır. Onsuz tork və güc rəqəmlərini desəm 152 at gücüdür və 106 Nm tork, yəni artıqlaması ilə bəhs edir sizə. Arxa, deməli arxa dedim, sağ tərəfdə biraz ağırlıq mərkəzi sağa doğru əyilir. Niyə? Bildiyiniz kimi Avro 5-ə görə artıq yeni çıxan motosikletlərin demək olar əksəriyyətində kulşi də çox böyük gəlir, böyük olduğuna görə ağır olur. Ağır olduğuna görə aşağı sürətdə əlinizi bıraxdığınızda biraz sağa doğru çəkir. Bax, birinci skorus qaza bastım, yəni qaza açdım və 100. Görək burada nə var. Mənim sevimli parkingimə gəldik. Motosikletə bir çöldən biraz daha tam bir baxış edək. Çox uzağa getməyə ehtiyac çıxdırır, burada saxlayaq. Neytral tapmaq bu arada çox mükəmməldir. Shifter'ı bir daha göstərərəm. İndi söndürüm, bir ətrafında bir gəzinti edeyim kiçik. Bəli, dediyim kimi K5 mühərrik var bunda. Söz ola bilməz K5 mühərrikə. Öndə LED faralardır, burada gündüz işıqları var. Bu uzaq işıq, yaxın işıqdır, bu uzaq işıqdır. Yəni dalini bilincində dediyimiz. İki disklə gəlir, Brembo tormoz sistemi. Mən əvvəl çox bəyənmirdim. Sadəcə sonra gördüm ki, bu touring əslində motosiklet olduğuna görə biraz sıxmaq lazımdır tormuzu. O sportlardakı barmağı toxundurduğuna yeri yapışdırmır səni. Biraz sıxmaq lazımdır, amma biraz sıxanda mükəmməl tutur. Bu sliderları mən quraşdırdım. Allah göstərməsin, yıxılar eləyər. Somosa bir şeyləri qorusun. Qurşiteri göstərdi. Bunun səsini indi dinlətdirəcəm. Səsi çox yaxşıdır. Artıq heç bir şey ehtiyac yoxdur. Belə. Güzgülər görürsünüz, yəni aynalar arxanı göstərmək üçün biraz qabaqdadır, amma arxanı bir maşın güzgüsü kimi göstərir. Güzgü arxı əlbəttə ki çeplə ötürür, zəncirlə ötürür. Belə, burada da ekranda istədiyiniz hər şeyi görə bilirsiniz, bunu dəyişdirə bilirsiniz və s. Nə isə siz görürsünüz burada, bir maşından gözlədiyiniz nə isə siz görürsünüz. Cruise control buradadır, set reset, cruise control özü buradadır, set reseti burada. Belə, işə salın və səsini qulaq asdırım. Dediyim o easy start sistemi nədir? Baxın, sadəcə basıb bıraxacam və işə düşəcək. Bu. Və səsi... Səsi mükəmməldir. Səsini bunun... Yaz telefona qulaq as. Bu arada burada USB girişi də var. Çünki bu bir touring motosikletidir. Telefonumuz və s. qoşsaz. Ondan təri. Belə, gedək bir dədə sürək. Bəs yaxşı, bu motosiklet nə üçündür və kimlər üçündür? Kimlərə onu deyim ki, yüksək güclü və yüksək sürətli motosiklet istəyənlər üçündür. Baxın, yerimdən tərpəndim. Yox, 100. Birinci skorsdan 100. Trasda yoxlayanda 130-a kimi qalxır birinci skorsda. Quick shifter də deyim bu arada, məsələn 2 ilə gedirəm, yəni 2-ci skorsa gedirəm, əlim mufta da deyil, vurdum düşdü 1-ə. Düzdür mü? İndi qaza açıram, yavaş-yavaş gedirəm, əlim mufta da deyil. 2, 3, 4, 5 və 6. Görürsünüz? Super, və ya salmaq istəyirsən,
5, 4, 3, 2, hətta 1. Çox yaxşı işləyir, super, super. Sanki avtomat qorubqa sürürsən, elə işləyir. Və nə bir gizləsin, yəni arxasını kilitləşdirsin və s. və ilə axı, heç nə yoxdur. Nə yerlənsin, heç nə. Bu motosiklet haqqında bir çoxları Suzuki'nin ən yaxşı motosikleti deyir. Nəzərə almaq lazımdır ki, Hayabusa da Suzuki'nin ən yaxşı Hayabusa da Suzuki'nin motosikletidir. Yəni əlbəttə mən demirəm bu Hayabusa'dan yaxşıdır, deyil. Qiyməti də zaten deyil. Amma Hayabusa'dan yaxşıdır deməzdim, amma öz kateqoriyasına görə mükəmməl motosikletdir, rəqibsizdir. Kawasaki'nin var SX, amma mən sürməmişəm onu. Sürənlər deyir ki, yəni dağdan yeri qədər fərq var arasında. Əyilmə qabiliyyəti, yerlənmə qabiliyyəti çox yaxşıdır. Bu motosikletdə mənim sevmədiyim tək şey bu şüşənin küləyi kaskaya verməsidir. Küləyi kaskaya verdiyinə görə çox səsli olur. Mən normalda qulaqlıq taxıram sürərkən. Amma qulaqlıq həll eləyir. Bəli, qabaqdan geri dönək. Əyilməyi və s. amma o əfsanə əyilir, əfsanə. Yəni bildiyiniz, sport motosiklet necə əyilirsə o şəkildə əyilə bilir. Mən daha nə istəyə bilərəm? Məsələn, 3-ə qoydum. Mən eşə demirəm. Radara düşməyək. Bəli. Yəni trasta sürürsünüzsə çox yaxşıdır, çox. Zaten trast üçün istehsal olunub. Bu GT motosikletdir, gəzinti üçün istehsal olunub. Gəzinti üçün əladır. Sadəcə bu külək məsələsi, yəni küləyi kaskaya vermək məsələsi, o da yəni mən vlog çəkdiyimə görə narahat edir. Çəkmirsinizsə heç bir problem yoxdur əlbəttə. Amma aksesuar kataloqunda bu kask, bu şüşənin biraz daha hündürü də var, onu da ala bilərsiniz. Onu alarkən artıq o problemi də həll edir. Mən yeni alanda bunun vibrasiyası olduğunu düşünürdüm. Amma sonra baxdım ki, hələ mən tam düzgün, yəni düzgün aparat, düzgün qaz, düzgün skors, o ayarları hələ tam bilmədiyimə görə mən o şəkildə sürürəm. İndi artıq nə vibrasiya, heç bir şey. Bəli, amma belə yatdığı zaman, yəni şüşənin arxasına yatdığı zaman heç bir şey yoxdur. Nə külək, nə səs, heç bir şey. Hər şey əladır belə. Amma qalxdığı zaman artır. Oturuş pozisiyası mükəmməldir. Niyə? Ayaq narahat deyil. Düz biraz geriyə çəkirsiniz. Sport bike oturuşu istər istəməz. Amma çox da belə qalxıb bir yerimizə dəymir ayaq. Əldəki tam dik olursunuz. 1 cm, 2 cm qabağa əyilmə var. Amma biləklərinizə hər hansı yük mindirmir. Yəni problem yoxdur orada. Bu küləklidir. Yəni bəli. Amma belə əyilmələr, yerlənmələr, dönmələr 10 üzərindən 15. Dunlop'un təkərləri gəlir bunlar. Təkərlər
əladır, güvən verir. Trekə çıxmaq istəsəniz, əlbəttə ki, biraz daha yaxşı təkər olmuş ola bilərdi. Çünki bu tam rezin deyil, biraz rezin, biraz kauçuk qarışığı var bunda. Oradakı səbəb də odur ki, bu motosiklet yenə deyirəm, touring üçün nəzərdə tutulduğuna görə siz rezini qoysanız bundan çox qısa bir müddətdə təkər yiyib bitirərsiniz. Ona görə biraz belə deyək də yol tutuşundan fərağat eləyib təkərin ömrünü uzadıblar. Hansı ki yol tutuşu əladır. Yəni mən ona bir şey demirəm, amma tam belə trekə girmiş bir sport bike kimi də deyil. Bu ekran çox superdir. Ekran zaten bir Suzuki'nin bir motosikletə qoyduğu ən yaxşı ekrandır. Bəli, çox əyləncəlidir. Sürüşü məsələn çox əyləncəlidir. Amortizatorların desəm, ön və arxa amortizatorlar tam ayarlana bilir. Bundan əlavə motosiklet rahatlığı çox yaxşıdır. Mühərrik bu motosikletin bir nömrəli ən yaxşı hissəsi mühərrikdir. Mühərrik mükəmməldir, mükəmməl. İkincisi əlbəttə karobka. Şıqır şıqır işləyir. O da superdir. Quick shifter öz yerində. Suzuki'nin dözümlüyünü də üstünə qoyursunuz. Adama deyərlər, dayı nə istəyirsən? Dayı nə istəyirəm? Panigal istəyirəm. Esminalar istəyirəm. Yəni, əslində var bir şeylər istəmək, amma bu motosikletdən, bu büdcəyə superdir, əlad. Belə, çox təşəkkürlər izləyənlərə. Ümid edirəm ki, videoları bəyənirsiniz. Amma izləyicilərin böyük əksəriyyəti kanala abunə deyil. Sadəcə videolar qarşıya çıxdığı üçün abunə olduğunu zənn eləyir. Abunə olun ki, digər videoları da qaçırmayın. Hələlik.